Selam dostlar, bugünkü dersimiz güçler balansı ve energetik diyagram hakkında olacak. Güçler balansı kapalı elektrik devresinde enerji mənbəyinin gücünün işlediciye necə ötürülməsini özündə ifadə edir. Bəlkə başlayaq. Tutaq ki, bir enerji mənbəyimiz var. O enerji mənbəyinin öz daxili müqaməti var. Əgər ideal enerji mənbəyindən danışırıqsa, orada daxili müqamət nəzərə alınmır. Biz keçinci dərslərdə dedik. Yox, əgər həqiqi hesablamaq istəyiriksə, daxili müqamətləri nəzərə almalıyıq. Yəni, hər hansı bir generatorun və yaxud bateriyanın xəttin müqaməti, işləricinin müqaməti bunlar hansı nəzərə alınmalıdır ki, biz güc itkisini hesablaya bilək. Bilək ki, bizim nə üçün bu 5 kW'lıq bir generatorumuz tam olaraq işlədiciyə ötürülə bilmədi. Biz bilirik ki, I bərabərdir. Qoy burada yazım. I bərabərdir. Y bölünsün R ifadəsini bilirik. Eləmi? Ancaq bu açıq dövrə üçündür. Qapalı dövrədə hesablayanda, daha doğrusu bu daxili müqamətləri nəzərə alınmayan bir dövrə üçündür. Yalnız işləyici müqaməti nəzərdə tutulanda bunu hesablayırıq ki, mənbəyi bölürük müqamətə və cərəyan şiddətini hesablayırıq. Lakin qapalı dövrədə həqiqi cərəyan hesablamaq üçün bateriyanın daxili müqaməti, xəttin müqaməti və yükün müqamətini toplayıb həmin mənbəni bölməliyik ona və alınan cərəyanı hesablamalıyıq. Əgər biz buradan yeni tapsaq, Y bərabərdir. İni hər birinə vurmuş olacaq. İni vuranda R G plus R IRX plus IRY alırıq. Yəni ki, yük müqamətinin, daha doğrusu mənbənin müqamətinin cərəyanı hasili, xətt müqamətinin cərəyanı hasili və yük müqamətinin cərəyanı hasili. Biz amma burada güclər balansından danışdığımıza görə məcburuq ki, biz bunu güc üstündə ifadə edək. Güc üstündə ifadə etmək üçün bunun hər tərəfində İ-yə vururuq ki, güc alaq da, yeni vursaq İ-yə P alırıq. Və bunların hər birini İ-yə vursaq İ kvadrat RX plus İ kvadrat RX plus İ kvadrat RY alırıq. Bu da deməkdir, yəni mənbənin daxili müqamətində ayrılmış güc, xətdə ayrılmış güc və yükə ayrılmış güc cəmini alırıq. Biz buradan elə görürük ki, bizim tam mənbənin gücü bu 3 dənə güclərin cəminə bərabərdir. Hansı ki bu güclər, güclərin ikisi, bu güclərin ikisi generatorun daxili müqamət və xəttdə ayrılmış gücdür. İtki də artıq. Yəni biz bu gücü hesablayandan sonra hesablaya bilərik ki, bizim yükümüzə düşən güc nə qədərdir. Məsələn, bu güclərin cəmini hesablayandan sonra yükə düşən gücü tapmaq üçün ümumi gücdən çıxarıq bu gücü və bilərik ki, bizim yükə ayrılmış güc nə qədərdir. Burada da bir energetik diaqram şəklini qursaq, yəni ki, əslində şəkil belə çəkilməli idi. Tutaq ki, ümumi güc kimi götürürük bunu. Ümumi gücdəki bizim P-Y ümumi gücümüzdür. Mənbənin gücü. Ancaq bizdəki bu P-G itkisi baş verdiyi üçün, P-G itkisi baş verdiyi üçün bu P-G o deməkdir ki, bayaqlar dedim ki, generatorun daxilinə sərf olunmuş gücdür. Daxilinə sərf olunmuş gücdür. Bu P-G-nin, bu P-G-nin fərqi odur ki, həqiqi generatorun gücü P-Y-dən çıxırıq generatorun daxilinə sərf olunmuş gücü çıxandan sonra bu P-Y-ni almış oluruq və fikir verin get-gedə azalmış olur gücümüz bizim, halbuki burada bir dənə P-Y gücü, itki gücümüz getdi, get-gedə azalır, daha da bir P-Y-K isə düşən güc bu kiçik bir ifadə alınır, görürsün mü? Nə ilə fərq edir? Bu PG-dən P-Y-yə getmək üçün PX sərf olunmuş, PX-də ayrılmış güc, yəni xəttdə ayrılmış güc mani olur ki, P-2 az miqdarda güc ötürülmüş olur o zaman. Biz ümumiyyətlə hər zaman çalışmalıyıq ki, əgər həqiqətən biz gücü, normal gücü ötürmək istəyiriksə yükə, bu zaman hökmən
daxili müqavimətləri, məsələn, generator mənbənin daxili müqaviməti işlədici və xətlərin müqavimətə bərabər olmalıdır və yaxud tək işlədici müqavimətə bərabər olmalıdır. Yəni ki, Y, əgər bura Y mənbənin gücünü, P-sini P yükə ötürmək üçün bağışlayın, burada səhv yazdım. Burada yazmalıydım ki P mənbənin gücünü yükə tam ötürmək üçün bunların daxili müqavimətləri bərabər olmalıdır işlədici müqavimətinə. Tam müqavimət almaq üçün. Həqiqətən də belədir. Baxın, burada biz yəni, bir rəqəm verə bilərik ki, məsələn də tam gücü ötürmək istəyir üçün 5 voltlu mənbəmiz var. R0-mızdakı daxili müqavimətimiz bizim 3-dür. Ancaq mənbənin yükün müqaviməti 4-dür. 5 bölünsün 7. 5 bölünsün 7. Onun da kvadratı olsun R. Yəni 5 bölünsün 7. Mən burada onu misal üçün göstərmək istəyirəm ki, sizə həqiqətən daxili müqaviməti bir-birinə bərabər olan necə olur, güzəl olur. Vurulsun, R-miz nə qədərdir? 4. Bu da onun kvadratıdır. Özümüz görürük ki, burada 5-in kvadratı 25, vurulsun 4, artı eləyir 25. Vurulsun 25-i vuranda 4-ə 20, 10, 100. 100 bölünsün 49. 100 bölünsün 49 almış oluruq. Harsa o da 2 tam nə qədər olur da? 2 tam nə qədər? Ancaq bərabər götürsəydin nə baş verir görək. 5 bölünsün 4 takı birbirine beraber de 3-3 olsun. 4-4 olsun. 5 bölünsün nesi olacaktı? 8. 5 bölünsün 8 olacaktı. Düz mü? Şimdi bunu kvadratı yerinde koysak olacak kvadratı vurulsun 4. Aha. 25-i vuranda 4-ə yenə də eləyir 100 bölünsün 16. 116-ya bölən neçə eləyir? 6 dəfə 7 dəfə 6 36. 6-dan nə qədər? Görürsünmü? Daxili müqavimət bərabər olaşanda bizim gücümüz nə qədər alınır? Böyük alınır ötürmüş gücümüz. Amma bərabər olmayanda ötürmüş gücümüz kiçik alınır. Odur ki, çalışmaq lazım ki, daxili müqavimətləri mənbənin daxili müqaviməti ilə işlədicinin daxili müqavimətini bərabər tuta bilsək eğer həqiqətən xətlərdəki. O bizim öz bir üstünlüyümüz var ki, həqiqi gücü ötürmüş oluruq biz. Və bu bizim daxili generatorların daxili müqaviməti müasir generatordan söhbət gedir. Həqiqətən güc itkiləri nisbətən kiçikdir. Çünki daxilindəki müqavimətlər kiçik götürülür. Çünki ayrılmış güc də kiçik alınır orada. Ona görə demək olar ki, elektrik generatorlarında 0.95 və daha yüksək faydalı kəmsalına malikdir bu güc. Oxşum, belə bir misal sizə göstərim mən. Eyni bir gücü işləcilərdə ötürdükdə gərginlik nə ilə kiçikdirsə, xəttdən axan cərəyan bir qədər böyük olacaq. Bu, həqiqətən bu düsturda götürsək, bu bir dənə silin buranı. Baxın, bu ifadədən biz i bərabərdir p bölünsün u düsturunu yazsaq, bizim xətt, yüksək gərginlik xəttlərində həqiqətən belədir. Gərginliyi nə qədər çoxaltsaq, cəryanımız o qədər az axacaq. Doğru mu? Yəni ki, bizim xəttlərdəki gərginlik nə qədər kiçiksirsə, xəttdən bir qədər böyük cərəyan axar. Və yaxud bunun əksini deyə bilər ki, xəttdəki güc itkisi
cəryanın kvadratından düz mütənasibdir. I kvadrat, bu düsturu bilirsiniz də, həmin bu P bərabərdə UI-dan alınır. Onun yerinə yazırıq IR, I kvadrat olsun R alınır. Biz ona görə həqiqətən burada, əgər, baxın bu ifadə ilə görə bilərsiniz. Mən burada gərginliyi təkidə 10 dəfə artırsam güc itkisini, ya bağışlı gərginliyi, yəni 10 dəfə artırsam, burada nə alacağım? P bölünsü, P kvadratı, daha doğrusu, indi bu P-ni yazmıram, 1 bölünsü 100, 10'un kvadratı. Burası R. Görürsünüz mü? 100 dəfə, 10'un kvadratı 100'dir. 100 dəfə güc itkisini azaltmış oluram. Ona görə bizim elektroenergetika da qurğularında daha yüksək gərginliklər tətbiq olunur ki, bu güc itkisi azalmış olsun. Yəni onu nə qədər gərginlik tətbiq etsək, o güc itkisi kompensasiya olunmuş olar, yəni azalmış olacaq. Öbür itkilər demək olar ki, kompensasiya olacaq. Sağ olun, gələn dərslərdə görüşürük.